oldu ki, yəni məsələyə aidiyyatı yox idi, sadəcə balkondan düşməyə çalışırdı ki, ara yerdə headshot yeyib öldü. Smokdan öldü. Hə, smokdan. Bu zamanda Evolution komandasının iki oyuncusu Dünarki Aps tərəfdən irəliyir, Hugh X2 bir rəqm düşürdür, amma Aymrusik shortdan irəliyərək Hugh X2-i düşürdü, vəziyyət 1v2, Aymrusik bir rəqmə daha düşürdü, vəziyyət 1v1. Bu arada 23 də canı var Pika'nın, yəni bu raunda ala bilər, bir mərmi bəs edir Aymrusik'ə, yerini də bilir hətta rəqibinin. Cəmi bir mərmi. Bəli. Ekdefuz gəldi, düşürdü rəqibini, amma vaxtı məncə yoxdur. Var mı? Çatdı. Yox, çatdı. Amma çox yaxın idi raunda. Kürtdü, vəziyyət 5v4. Evolution komandasına agresiv mid oynayışı izləyirdik, amma Hux1 Aps tərəfdən öz rəqibini düşürməyə bacardı. Bu zaman Evolution komandasının 2 oyuncusu sizlə doğru B-yə irələməyə çalışdı, amma Elfrid'dən gözəl bir oynayış və bu zaman Elektro middən rəqibini düşürməyə bacardı. Desolator Library'dən rəqibini eşitdi və çox uğurla da Elektronu düşürməyə bacardı. Vəziyyət 2v2. Full rush izləyirik biz radio tərəfdən. Elektro bir rəqibini grenade-lə, digər Eagle'dan da bir grenade-lə. Kill gəldi bu zaman, Tuba Game AWP ilə oynamağa çalışır. Tuba Game! Və Elektrodan bir profile, round qazandan, single door'dan daxil oldu. Düşsə də Zeyman dərhal trade-ini aldı komanda yoldaşının. Lucy! İki rəqibini düşürməyə bacardı, vəziyyət 3v2, bu zaman Hooligan. Rusik'i. Qəplı bir smok deyildir. Leoru irəliyir XM-lə. Bir kill çıxarda bildi sadəcə. Komanda yoldaşının flash-i ilə birlikdə. Bir flash daha gəldi. Bu səfər səhnə Papadzen indi. Amma Papadzen də düşdü. XM trayları çox doğrulu olmadı Beton Fire-dakı ikilinin. Və rotate gəlir. Rotate. Beton Fire komandasının bir oyuncusu artıq longdadır. Anonymous şahmını düşürməyi bacardı, vəziyyət 4v2. 2v4, oyunu qazana bilərmi görəsən? Beton Fire-da İbrahim Azə Paradox ikilisi. Və İbrahim Azədən ilk kill gəldi. İkinci rəqibində canını azaltdı. İbrahim Azə! Vav! Bu artıq öz vuruşlardır doğrudan da. Qüdrətizadədən Paradox kili gəlib. Kitləri yoxdur. İbrahim Azə rəqibinə eşitdi. Amma rəqibinin onu defüz etmədiyindən xəbəri yoxdur. İbrahim Azə möhtəşəm bir oynayır. Bəli, bəli. 4-2. Hal-hazırda vəziyyət 3-2. Şahmin rəqibini gördü və yücünü çürtdü. Sonuncu olaraq Leslaz City-dən oynamağa çalışacaq. Amma İbrahim Azə bu Leslaz City-i düşürdərək bu raundu komandasına qazandırır.